Sabirabadda gənc qız intihara cəhd edib. Lend.azın məlumatına görə hadisə rayonun Yolçuveli kəndində qeydə alınıb. 20 yaşlı kənd sakini Minaya Gözəlova intihar etmək üçün özünü Kür çayına atıb. Hadisə ilə bağlı polisə məlumat verilib və polis əməkdaşları dərhal əraziyə gəliblər. Onlar Minaya Gözəlovanı Kür çayından xilas edərək ailəsinə təhvil veriblər. Gənc qızın hansı səbəbdən özünü öldürmək istəməsi hələlik bilinmir. Faktla bağlı araşdırma aparılır.